Hər kəsə salam. Belarus istehsalı yeni parket gəlib. Pervi sortlu yolka formasındadır. İndi paskansı göstərəcəm. İnjinerli parketdir. Hazır laklı formada gəlir. Yəni burada laklanmayıbdır. İki cür rəngi var. Ağacın öz təbii rəngi və tünd rəngi. Bunları istəsəz yolka kimi də vura bilirsiniz. Razbeşka formasında da vurmaq olur. İsti pola da tam yararlıdır. 28 dərəcəyə qədər zavod özü qaranti verir. İsti polda heç bir problemi yoxdur. Belə yolka kimi də vura bilirsiniz, istəsəz düz formada razbeşka kimi də vura bilirsiniz. Pervi sortdur, arada bir xırda toska düyünləri çıxır. Amma əksəriyyəti düyünsüzdür. Bunun tünd rəngi də var, eyni sortdadır. Eyni qaydada bu da isti pola tam yararlıdır. Bu da bunun arex rəngidir, açıq arex rəngi deyirlər. Bu da bunun tünd rəngidir. Eni 12 santıdır, uzunluğu 60 santı, qalınlığı 15 millidir. Alt qatı 11 milli, üst qatı 4 milli paldın təbii şpondur. Üzərinə gələcəkdə 3 və ya 4 dəfə yonub yenidən laklamaq mümkündür. Satış üçün səhifədəki hər iki nömrə ilə əlaqə saxlaya bilərsiniz.